Naz edər ətri behiştə, telin ətri ilə küləklər. Sənə təzim eləyərlər, rükü halında fələklər. Qədəmin dəydiyi yerdən öpərən ali mələklər. Sənə ərbab-ı vəfanın böyük ustadı deyərlər. Sənə məzlumların acizlərin imdadı deyərlər. Beşiyi Kəbəy əqdəs, özü bir zat-ı müqəddəs, nə çox ispatı müşəxxəs, aydın dəlillər, nə çox ispatı müşəxxəs, o əzizlər çin əziz kəs, ona dünya evi məhbəs, səsi haqqa çağıran səs, desələr adı nədür bəs, əlidir adı deyərlər, ona qeyrətli rəsulun kişi damadı deyərlər. Sübh edərsən günü heyran, gecələr mahi muniri, gözünün sədqəsi ahu, saçının müşk əsiri, sənə şəhzadələrin sərvəri sultanı əmiri, mənə aşiqlərinlə xatirin aşadı deyərlər, disələr məzunatay, mən evi bərbadı deyərlər. Nə cavanlıq yaşadım mən, elə gənclikdə qocaldım, səni gündən xəbər aldım, səni aydan xəbər aldım, sinəm üstən neçə qan dağı qopardıb yerə saldım, mənə də indiki əsrin yeni fərhadı deyərlər, buna nakam qalan eşqin acı fəryadı deyərlər.